Qarajda baş vermiş korrupsiya faktlarına etiraz etdiyi üçün qanunsuz işdən azad olmuşam. Sumqayıt şəhər prokurorluğuna müraciət etmişim. Baş müdürün Kərimə Əhmədov, xidməti maşınları texnikum baxışının həmçinin təmir etdiyi hissələri sürücülərin üzərinə qoyaraq onlara ödətdirirdim. Kanalımıza müraciət edən Sumqayıt şəhər sakini Rafael Nəsrov bildirir ki, o 2003-cü ildən Sumqayıt şəhər səhiyyə şöbəsinin maşın qarajında təcili tibbi yardım sürücüsü işləyib. O deyir ki, işlədiyi yerdə baş vermiş özbaşınalıq və korrupsiya hallarına göz yummadığı üçün işdən çıxarılıb və əlavə olaraq isə qaraj müdürü Kəmran Əhmədovun sənəd saxlaşdırdığını bildirir. O kanalımız vasitəsilə ölkə başçı İlham Əliyevə və aidiyyatı qurumlara müraciət edərək məsələ ilə bağlı tədbir görülməsini xahiş edir. Daha ətraflı video sujetdə. Ay Fahidoğlu, 2003-cü ildə Sumqayıt şəhər Səhiyyə Şöbəsinin mərkəzi qarajında sürücü vəzifəsində işləmişim. Qarajda baş vermiş korrupsiya faktlarına etiraz etdiyi üçün qanunsuz işdən azad olmuşam. Qarajda baş vermiş korrupsiya faktları ilə bağlı Sumqayıt şəhər prokurorluğuna müraciət etmişim. Müraciətdə qeyd etmişim ki, qaraj müdürüm Kərimə Əhmədov, xidməti maşınları texnikum baxışının həmçinin təmir etdiyi hissələri sürücülərin üzərinə qoyaraq onlara ödətdirirdi. Bundan başqa Kəmran Əhmədov onlarla işçilərinin maaş kartlarını alaraq əvəzinə olaraq işə gəlməmərinə şəriət yaradıb. Bununla bağlı şahidlər prokurorluğa ifadə versə də, prokurorluq bu kimi faktları araşdırmağa maraqlı deyirlər. Buradan Cənab Prezident İlham Əliyev, Baş Prokuror Kəmran Əliyev, Sığorta Agentliyinin sədri Zaur Əliyev, Tədbirin sədrini Vüqar Qurbanova müraciət edirəm ki, bu kimi korrupsiya faktları qarşısında alması köməkli göstərəsiz. Bunlar al, vermiyor maşını hiç. Onu da dövmeye müşteri diyor. Onu bir an dedi, çoğundan ben de. Araz. Araz. Bak sen ne diyeyim ben. Bak. Böyle ki. Böyle ki. Haa. Böyle ki söz söhbət olub Araz. Bak sen ne diyeyim. Sen de. Bak Araz, ben sana ne diyeyim. Sen bizim qaraj müdür deyilsən ki, düzdür. Hə, dispetçirsən də, pyotka versən. Sən, sən kim o ixtiyar verib ki, sən uşaqlarını oxusmaq tutulur? Ona deyilir, mən sən kim deyib? Natiq deyib, Kamran deyib. O günləri mən qarajda dedim, dedi ki, mən elə söz deməmişim. Mən yox, öz başıma gəlsən. Mən dedim ki, ara... Qeyd edək ki, videoda səsləndirilən fikirlərə görə kanal 13 məsuliyyət daşımır və qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırım.